Əziz dostlar, hamınızı Müdafiə Xətti İnsan Haqları Təşkilatı adından salamlayırıq. Dəyərli vaxtınıza ayıb bizim briefingimizə gəldiyiniz üçün hər birinizə ayrı-ayrıqda təşəkkürümüzü bildiririk. Bildiyiniz kimi ənənəvi olaraq biz bugün 6 dekabr 2021-ci il tarixində briefingimizə start verdik. Biz bugün noyabr ayı ərzində 30 gün ərzində ölkədə baş verən insan hüquq və azadlıqların pozuntusu ilə bağlı yekun hesabatımızı təqdim edəcək ictimaiyyətə. Təqdimata keçməzdən əvvəl onu deyim ki, artıq oktyabr ayından etibarən, ölkədə insan haqlarının sahəsində, vəziyyətinin pisləşməsi sahəsində hallar həm də sessiz şəkildə pisləşməyə doğru gedib və demək olar ki, biz bu oktyabrdan başladıq, noyabr ayı ərzində bu müəyyən mənada pis müstəviyyə çatdı. Və biz bacardığımız qədər həm regionlarda, həm paytaxtda baş vermiş hüquq pozuntuları ilə bağlı öz qeydlərimizi etmişik. Təbii ki, öz qeydlərimizdə bizim manifestimizdə də qeyd etdiyimiz kimi BMT-nin Ümumbəşəri İnsan Haqları bəyannaməsini əsas götürmüşük. Burada dinindən, cinsindən, siyasi mənsubiyyətindən, irqindən asılı olmayan hüquqi pozulan hər bir Azərbaycan vətəndaşının vəziyyətini öz hesabatımızda qeyd etmişik çalışdığımız qədər. Mən indi isə sözü həmkarım Rüfət Səfərov vermək istəyirəm. O, sizə daha ətraflı bu noyabr hesabat haqqında məlumatlar çatdırır. Əlbəttiniz xeyir olsun, hörmətli media mənsubları. Sizi və canlı yayın vasitəsilə Müdafiə Xəttinin hazırki briefingini izləyən dostları salamlayıram. Müdafiə Xətti İnsan Haqları Təşkilatı Müdafiə Xətti İnsan Haqları Təşkilatının noyabr ayı üzrə insan haqlarının vəziyyəti ilə bağlı tərtib etdiyi hesabat çox təəssüf ki, əvvəlkilərdən fərqlidir. O mənada ki, insan haqlarının durumu daha da kəskinləşibdir. Azərbaycan hökuməti vətəndaşların, insanların sadəcə olaraq dövlətin və cəmiyyətin siyasi həyatında iştirak hüququnu görməzdən gəlir, ignor edir. Xüsusilə siyasi azadlıqlar rəsmi Azərbaycan tərəfindən heç bir hörmətə, ehtirama layiq görülmür. Sərbəst toplaşma azadlığı de-facto yasaq edilibdir Azərbaycanda. İnsanlar bir yerə toplaşıb, bu və digər mövzularla bağlı Azərbaycanın ərazisində özlərini ifadə edə bilmirlər. Bu faktiki olaraq qadağan edilibdir. Söz, fikir, mətbuat və məlumat azadlıqları ilə bağlı təzyiq, təhdid, repressiv tədbirlər yenə də mövcuddur və deyərdim ki, qanunsuz cəzalandırmalar, siyasi yüklü inzibati təqiblər, cinayət təqibləri yenə də baş verməkdədir. Hüquq mühafizə orqanları, xüsusilə də polisin fəaliyyəti noyabr ayında açıq, aşkar zorakılıq hərəkətləri ilə və bütün cəmiyyətin qarşısında nümayişkərənə surətlər ortada olubdur. Təbii ki, indi biz hesabatın bölmələrinə diqqət etdikdə xüsusatları varacağıq. Cəza çəkmə müəssisələrində, müvəqqəti saxlama yerlərində, istintaq tərsxanalarında pis rəftar, ləyaqəti aşan davranış, işgəncə halları barədə Müdafiə Xətti İnsan Haqları Təşkilatına informasiyalar daxil olubdur bu ay ərzində. Bütün bunlar onu göstərir ki, çox təəssüf Azərbaycanda qüvvədə olan qanunvericilik xüsusilə də konstitusiyada təsbit edilmiş əsas insan hüquq və azadlıqları hakimiyyət tərəfindən ehtirama layiq görülmür. Azərbaycanın tərəfdən çıxdığı beynəlxalq müqavilələr, xüsusilə də Avropa Konvensiyasının müddəaları Azərbaycan coğrafiyasında əsas etibarilə formal deklarativ xarakter daşıyır. Təbii Azərbaycanın siyasi gündəliyinin 30, belə deyək, bir aydakı siyasi gündəliyi təşkil edən siyasi məhbus Salih Rüstəmovun azadlıq aksiyasıdır. Dostlar, bugün artıq Salih bəy quru azadlığa start verir. Təsəvvür edin ki, daxili auditoriyanın, cəmiyyətin ayrı-ayrı segmentlərinin dövlət başçısı İlham Əliyevə müraciət etməsinə baxmayaraq,
insan hakları sahəsində ixtisaslaşan beynəlxalq quruluşların müraciətlərinə baxmayaraq, hökumət Salih Rüstəmlini haqq etdiyi azadlığa buraxmaq fikrində deyil. Artıq Salih Rüstəmlini tanımayan da cəmiyyətin belə deyək də, təbəqələri, hissələri bilir, tanıyır, onun probleminə bələddir. Heç bir təqsiri, ictimai təhlükəli əməli olmadığı halda Salih Rüstəmov bugün cəmiyyətdən təcrid olunmuş şəkildə yaşayır. Yeganə dırnaq arası adamın təqsiri bundan ibarətdir ki, legal surətdə Rusiya Federasiyasında qurduğu savcılıq fəaliyyətindən əldə etdiyi gəlirlər hesabına Azərbaycanda mövcud olan siyasi məhbus və vizə məhbuslarının ailələrinə kömək edibdir və partiyadaşlarına müəyyən maddi yardımlar edib, yana kampaniyaları təşkil edib və s. Bu da hökumətin hiddətini doğrubdur. 2018-ci il may ayında Salih bəy deməli, qurama əsaslarla saxlanılıbdır. Müdafiə Xəttinin İnsan Haqları Təşkilatı olaraq Salih bəyin sağlıq durumundan son dərəcə narahatdır. Bununla bağlı olaraq beynəlxalq təşkilatlara, siyasi güc mərkəzlərinə, xüsusilə də Birləşmiş Millətlər Təşkilatına, ABŞ-ın Dövlət Departamentinə, Avropa Şurasının institutlarına, Avropa İttifaqının strukturlarına müdafiə xətti olaraq müraciətlər edib və dəvət etmişik, çağırmışıq ki, hökumətə bu və ya digər alət və vasitələri işə salıb da təzyiqlər etsin. Çünki belə başa düşürük ki, beynəlxalq çağırışlar olmazsa, yalnız daxili auditoriyanın müraciətləri əsasında hökumət Salih bəyin azadlığını həll eləmək istəmir. Vəkil Bəhruz Bayramovun məlumatına görə bugün Salih bəy quraclığa baş gələcək. Bu da nə deməkdir? O deməkdir ki, Salih bəy sudan imtina edəcək, dərman preparatlarından imtina edəcək. Qısa bir zamanda həkimlərin ortaq rəyinə görə Salih bəy həyatını itirə bilər. Hər halda hazır ki, ilk vasitəsilə Azərbaycan cəmiyyətinə xüsusilə də Azərbaycan hakimiyyətinin hüquq siyasətində məsul olan şəxslərinə mən müraciət edirəm ki, Salih Rüstəmlinin İraq olsun, azad aksiyasının nəticəsi olaraq həyatdan köçməsi olsa-olsa Azərbaycanın onsuz da bədnam olan hüquqi sifətini daha da eybəzər hala gətirəcək və beynəlxalq aləmdə, beynəlxalq istimariyyədə Azərbaycanın son dərəcə belə deyək də, bərbad olan demokratik imicini daha da bərbadlaşdıracaq və bərbaşlar hökumət və onun zirvəsi təxirə salınma sürətdə qərar qəbul etsə, məncə işin belə deyək də, mən məqsədə uyğun olar, düşünürəm. Dostlar, Azərbaycanın siyasi məhbus siyasında bir o qalmışdı ki, zibil yığıb ailəsini dolandırmaqla məşğul olan şəxs də beynəlxalq hesabatlarda, siyasi məhbus siyahlarında belə deyək də, mövcud olsun. Söhbət Aqil Hümbətovdan gedir. Uşaq pulu tələbi ilə son aylar ərzində Aqil Hümbətov sosial şəbəkələr üzərindən hökumətə xitab edibdir. Dövlət başçısını tənqid edir. Doğrudur, bəzi hallarda sərt tənqid edibdir. Adamı bir neçə dəfə narahat ediblər, hədəqorxular gəliblər və siz təsəvvür edin, Azərbaycan hakimiyyətinin idarə etməsinin fəlsəfəsində baxın ki, Aqil Hümbətovun susdurulması baş tutmadıqda Aqil Hümbətovun üzərinə bir belə deyək də dırnaqarası elçi göndərib hansısa maddi neymətin pulun müqabilində onu susdurmağa cəhd göstəriblər. Əslində bu susdurmasalar da Aqil bəyin deməsinə görə bir neçə ay ərzində Xəzər rayon polis şöbəsinin vasitəsilə rəis mağının vasitəsilə Aqil bəyə ay ərzində hökumət pul vəsaiti ayırıb, övlatlarına avtomobil ayırıbdır ki, adam sadəcə olaraq anladığı, dərk elədiyi səviyyədə hökuməti İlham Əliyevi tənqid eləməsin. Heç bir siyasi lideri deyil, ciddi bir cəmiyyətdə, ictimai siyasi çevrələrdə çəkisi yoxdur. Sadəcə sadə vətəndaşdır, qeyd elədiyim kimi. Zibil yığmaqla adam ailəsini dolandırır, amma vətəndaşdır, amma məsuliyyətini anlayan bir vətəndaşdır. Sosial şəbəkələrdə bu vətəndaşın da çıxışı hakimiyyətə narahat edibdir və günün birində verilən aylıq pul kəsildikdən sonra Aqili huliqanlıq və qəsdən bədənə ağır xəsarət yetirmədə təqsirləndirib 10 il müddətində azadlıqdan məhrum ediblər. Bütün bunlar onu göstərir ki, Azərbaycanda bərabərlik hüququ mövcud deyil. Azərbaycanda insanlar, vətəndaşlar əmlakına, qulluq mövqeyinə, siyasi əqidəsinə, malına, mülkünə görə qanunun qarşısında mövqe tuturlar. Baxın,
Xuliqanlıq zəminində qəsdən adam öldürməyə görə təqsirləndirilən keçmiş korpus komandanı Rövşən Cavadov da 10 il azadlıqdan məhrum edilir. Sadəcə sosial şəbəkələr üzərindən canı yaymaq açıq. Rövşən Əkbərov, üzr istəyirəm, soyadda düzəliş edək. Sadəcə sosial şəbəkələr üzərindən canı yaymaq açıq hökumətin fəaliyyətini öz safında tənqid edən müxalifətçi Adil Hümbətov da 10 il azadlıqdan məhrum edilir. Müdafiə Qəddi İnsan Haqları Təşkilatının bu ay ərzində qeydə aldığı ən belə deyək də, narahatıcı məqamlardan biri də budur ki, Gəncədə Azərbaycan Xalq Səfərsi Partiyasının sıravi üzvlərindən biri Şahin Hacıyevin Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin olduqca qurama əsaslarla cinayət təqibində məruz qalması ilə bağlıdır. Həm təhsil dostlar Zəfər bəy və Zahar bəylə bərabər biz Şahin Hacıyevin Gəncə şəhərində yerləşən dostlar evində olmuşuq. Təsadüf nəticəsində məhkəmə prosesində biz iştirak edərkən yerli müxalif fəallarla, ictimai fəallarla görüş oldu və bizi dəvət etdilər Şahin bəyin yerinə. Adamın yaşadığı evi xatırlayırıq da dostlarda, hansı şəraitdə, hansı maddi vəziyyətdə, ümumiyyətlə Şahin bəyin özünün sosial durumu, sosial şəbəkələr üzərindən yenə də Şahin bəy hakimiyyətə sərt qədər tənqid edirdi. Bəzi hallarda etiraf edək ki, ədalət naminə aşağılayıcı fikirlər də olurdu. Şahin bəy bu gün artıq narkobaron çıxarıblar. Evinə baskın ediblər, xüsusi əməliyyat qrupu vasitəsilə. Xalq Səfərsi Partiyasının şəhər təşkilatının sədrini Bəxtiyar Yusufovu da saxlayıblar, qandalayıblar və ona bildiriblər ki, əgər bu barədə istəmaləşdirsən, sənin özünü ertəsi gün biz inzibati qaydada həbsə məruz qoyacaq. Belə deyək də, məruz qoyacaq. Məlumat verirəm ki, Azərbaycan hökuməti Daxili İşlər Nazirliyi dostlar o adamı bugün narkotik vasitələrin qanunsuz dövriyyəsinə təqsirləndirir ki, bu adam evindəki xalçaları, cəbələri ərzaq və ərzaq məhsullarını almaqdan ötürü qonşularına verib satıb onun dəyəri ilə yaşamaq istəyirmiş. Bu indi haradan bizə daxil olubdur. Qonşulara verilmiş iki xalçadan biri satılmamış qalıb. O həbsdə olarkən sadəcə xalça satılıb və onun dəyərini Şahin Hacıyevə vermək istəyiblər. Məlum oldu ki, Şahin Hacıyev bugün həbsdədir. İndi Azərbaycan hökuməti onun barəsində cinayət təqibini həyata keçirən şəxslər utansınlar sadəcə olaraq. Şahmat müəllimi. Şahmat müəllimi, yeri gəlmişəm, Zahir bəy düz deyir, şahmat müəllimidir. Özü dəfələrlə yüksək nəticələr göstəribdir. Bugün tələbələri həqiqətən də şahmat yarışmalarında yüksək nəticələr göstərir. Baxın, Gəncə şəhərində, regionda evinin cəbəsini, əşyalarını satıb dolanan bir insan. Şahmat üzrə regionda tələbələr yetişdirən bir şəxs. Sadəcə sosial şəbəkələrdə dövlət başçısını tənqid, bəzi hallarda sərt tənqid etdiyinə görə hökumət onu narkotik maddələrin qanunsuz dövriyyəsinə təqsirləndirib. Bugün iki sıralı istintaq təzmanasındadır. Təbii, Müdafiə Qəddi İnsan Haqları Təşkilatı hər zaman məsələlərə, qeydə aldığı xüsusatlara tam və hər tərəfli baxır. Ədalətlilik xətrini onu deməliyəm ki, bizim özümüz bir neçə dəfə Şahin Hacıyevə paylaşımlarında ehtiyatlı və korrekt olmağa dəvət etmişik. Bəzi paylaşımları hər halda təhqiramiz də olubdur. Amma qanun var, qüvvədə olan qanunvericiliyin normaları var. Əgər burada bir təhqir varsa, Cinayət Məcəlləsinin 147-148-ci maddəsindən uyğun olaraq təqib ola bilər. Və yaxud da dövlət başçısının barəsində hər hansı bir aşağılayıcı bir fikir paylaşılıbsa, yenə də 323-cü maddə üzrə prezidentin şərəf və ləyaqətini artırmağa görə cinayət tərkibi nəzərdə tutulur. Hökumət isə bütün bunları qoyur bir kənara, sadəcə, yenə deyirəm, tənqidçini və bəzi hallarda olsun ki, təhqir də varsa, narkoboran çıxardır. Ümumiyyətlə, biz bilirik, bu kimi iddialar növbətçi iddialar kimi nəzərdən keçirilməlidir. Azərbaycan hakimiyyəti təxirə salınmaz surətdə cəmiyyətdən təcrid olunması barədə müxalif fəalların siyasi sifarişini verirsə, işə düşür nə? Ən yaxşı halda narkotik maddələrin qanunsuz dövriyyəsi, xuliqanlıq, polisa müqavimət və s. Eyni zamanda, dostlar, demək, Müdafiə Xətti İnsan Haqları Təşkilatı ötən ay ərzində Dövlət Təhlükəsizlik Xidmətinin partiya sədri və jurnalisti təqib etməsi ilə bağlı da narahatçılıq ifadə edibdi və bunu öz hesabatına daxil edib. Söhbət Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev və bu mirəktivinin rəhbəri Elçin Rəhimzadadan gedir. Azərbaycanda artıq həqiqətən də tənqidçi media və müxalif fikir
qarşılayan müxalif təşkilat, onun rəhbəri dövlət təhlükəsizlik xidmətinin aşkar təqiblərindədir, təqib altındadır və təxminən bir ay olar da hər iki şəxsin saxlanmasından sonra bu mirantivi öz fəaliyyətini dayandırıbdır. Hansısa hədələrin, qorxuların altında artıq bəllidir. Və həm Əli Bəy, həm də ki Elçin Rəhəmzadə həmin zaman saxlanılarkən müdafiə fəaliyyətinin həm təhsillərindən biri olaraq biz təbii ki ofisə baş seçdik. Məlum oldu ki, hansısa qaldırılmış cinayət işi üzrə şahid qismində dindiriliblər. İltizama qol çəkdiklərinə görə mahiyyət üzrə sistematik geniş məlumat verə bilməzlər. Hər halda bütün bu faktlar onu göstərir ki, Azərbaycanda avtoritar meyillər, tendensiyalar cəmiyyətin, dövlətin təməllərinə çox ağır formada sirayət etməkdədir. Mühacir jurnalistlərin deməli, təqibə məruz qalması da bizdə narahatlıq doğurubdur. Xüsusilə də Azad Söz internet kanalının yaradıcısı Tural Sadıqlının Londonda avtomobilinə hücum edilməsi tərəfimizdən fiks edilibdir. Hesabata salınıbdır. Tural bəy Prezident İlham Əliyevin ailəsinə məxsus daşınmaz əmlak obyektlərini Londonda çəkmək istəyərkən avtomobilini park edib və qaydarkən məlum oldu ki, avtomobilin şəxsi sındırılıbdır. Səhv eləmirəmsə, kompüter oradan oğurlanıbdır. Mühacirlərə qarşı bu kimi hücumlar ilk deyil. Bundan qabaq biz xatırlayırıq. Tanınmış bu video blogger Məhəmməd Mirzəliyə qarşı da analoji, hər halda daha da şiddətli zorakılıq aktı törədilmişdi. Məhəmməd bəyə 16 bıçaq zərbəsi vurulmuşdu. Əyalətdə də Azərbaycanda video bloggerlər təqib altındadır. Saməddin Məmmədovun timsalında. Adam Cəlilabad rayonunda fəaliyyət göstərirdi. Zahir Əkbərlə bərabər biz Cəlilabada onun ailə üzvlərinə baş seçdik. Məlum oldu ki, Saməddin bəy vaxt aşırı YouTube üzərindən hakimiyyətin siyasətini tənqid edən video blogger kimi tanınır. Bir neçə dəfə təzyiqlər və təhdidlər olub. Nəticə olmadığına görə yenə də bu ənənəvi ittihamlar, növbəti ittihamlar işə düşübdür. Xuliqanlıq və qəsdən sağlamlığa ağır zərər vurma. Demək, Saməddin Məmmədovun ailə üzvləri Nihat Məmmədovla biz və onun digər böyük oğlu ilə görüşdük. Bəlli oldu ki, Saməddin Məmmədov saxlanılarkən Cəlilabad rayon polis şöbəsində işgəncəyə məruz qalıbdır. Pis rəftara məruz qalıbdır. O da buna etiraz rəmzi olaraq damarlarını doğrayıbdır. Boğun nahiyyəsini doğrayıbdır. Belə dostlar, suallarınız olacaqsa təbii ki biz onları səsləndirməyə, cavablandırmağa sizə göstərəcək. Mühacirlər barəsində təbii ki noyabr ayı üzrə tərtib etdiyimiz hesabata biz məlumatlar daxil eləmişik. Mütəllim Oruc və Malik Rızayev. Hər iki şəxs zamanında Azərbaycanda Azərbaycan hakimiyyətində müxalif mövqeyi ilə fərqlənən şəxslər olubdur. Təqiblərin nəticəsində cəla vətən olublar, mühacirətdə yaşayıblar və hansısa səbəblərdən yenidən ölkəyə deportasiya olublar. Ölkəyə daxil olar-olmaz hər iki şəxs yenə də ənənəvi bu növbəti ittihamla üzvə-üz qalıblar, yəni narkotik maddələrin külli miqdarda satışı və s. Bilirsiniz, biz vaxt aşırı fürsət düşəndə bu fikirləri deyirik. Məncə, yenə də bir daha bunu qeyd eləməkdə fayda var. Bu ölkədə dövlət başçısı İlham Əliyevin siyasətini qəbul etmirsənsə, bəyət deyiləmək ki, ən yaxşı halda çıxırsan narkobaron, ya xuliqan, istimai qaydanı pozan və yaxud bir də daha da betər, daha da ağır şəkildə dövlətə xəyanət edən şəxs çıxa bilərsən, sanki Azərbaycan cəmiyyətinin ayrı-ayrı fərdləri, vətəndaşları məcburdur və icbari qaydada bu siyasəti qəbul etməlidir. Qəbul etməyənlərin isə aqibəti göz önündədir. Və düzdür, indi bəhs edəcəyim mövzu noyabr ayı ərzində Müdafiə Xəttinin İnsan Haqları Təşkilatı tərəfindən qeyd alınmayıbdır. Amma hər halda istimai siyasi gündəliyin əsas mövzularından biri olduğuna görə mütləq bir növbə olunacaq. Dekabrın birində dostlar bilirik ki, artıq bir aydır ki, aclıq aksiyası edən Salih Rüstəmovun azadlıq hüququnun təmin edilməsindən ötürü istimai siyasi fəallar
İlkin Üstəmzadə və Meti Türksoyun təşkilatçılığı ilə şəhərin mərkəzində Fəvvarlar meydanında aksiya keçirildi. Aksiya polis zorakılığı ilə dağıdıldı, amma bu dəfəki zorakılıq buna qədərki olan şiddətli şiddət saçan münasibəti kökdə qoydu. Biz onsuz da Azərbaycanda hazırda mövcud olan üsul idarədən, xüsusilə də açıq deyəcəm, polis dəyənəyinin üzərində bərqərar olan siyasi rejimdən sərbəst toplaşan insanlara, müxalif fəallara məxməli bir münasibət gözləmirik. Amma bu artıq son həddi idi, artıq biz bilirik. Müdafiə xəttinin həmtərsi Zəfər Əhmədov. Təsəvvür edin, aksiyanın iştirakçısı olmamasına rəğmən, aksiyanın təşkilatçı işlərində hər hansı bir rol almamasına baxmayaraq, sadəcə hüquq müdafiəsi kimi aksiyanı monitoring edərkən polisin zorakılığı ilə qarşılaşmışdı, cədələnmişdi. Qadınlara, yaşlı insanlara, ağbirçək xanımlara son dərəcə çobud bir münasibət, ümumiyyətlə Azərbaycan kişisinin belə deyək də, davranışı ilə, əxlaqı ilə, mental dəyərlə ilə bir araya gəlməyən münasibətini biz gördük ki, hansı ki, daxili işlər orqanları polis bunu özünə rəva bildi. Xalq polislərində davranışı ilə fərqlənmir, yəni kişi polislərində bu da daha agresiv idilər. Bəli, müxalifətin tanınmış liderlərindən biri olan Tofiq Yaqubliyə göstərilən münasibət, ona qarşı açıq-aşkar, nümayişkaranə surətdə edilən işgəncə artıq nəinki Azərbaycanın daxili auditoriyasının, ümumiyyətlə, beynəlxalq çevrələrin hiddətini doğurubdu. Yəqin ki, yaxın günlərdə biz ayrı-ayrı çağırışlarda, bəyanatlarda, mövqe sənədlərində Tofiq bəyin məruz qaldığı işgəncə ilə bağlı ciddi çağırışların və pozisiyaların şahidi olacağı. Məsələnin ən ağırlı tərəfi bundan ibarətdir ki, əvvəlki dönəmlərdə xatırlayırsınızsa, işgəncəyə məruz qalan, bədəninin bu və ya digər əzasında belə deyək də, xəsarəti olan müxalif fəallar hakimiyyət tərəfindən saxta qondarma əsaslarla inzibati qaydada həbs edilib, cəmiyyətdən təzid edilirdi. Bəlli bir müddətdən sonra, xəsarət izləri getdikdən sonra cəmiyyətə yenidən qaytarılırdı ki, zaten bunun ispatı güyədindir, bunların öz aləmlərində çətin ola bilərdi. İndi isə aşkar formada, özdə sıravi şəxsi yox, müxalifət liderini şəhərin mərkəzindən götürürlər, aparırlar, başına torba keçirirlər, bölmədə döyürlər. Yenidən şəhərin 70-80 kilometrli şəhərdən 70-80 kilometr uzaq məsafədə saxlayırlar. Torbanı başından çıxarıb şəklini çəkirlər. Hansısa sifariş, hansısa deyəndə ki, əslində o sifarişi kim verəcək ki? Bizdə heç bir şübhə doğurmur ki, o sifarişi verən ölkə zirvəsidir. Azərbaycanda əməliyyat müvəkkili, polis rəisi, general, mən əvvəlki çıxanda da qeyd etmişəm. Hətta daxili işlər naziri Vilayət Eyvazovun həddi deyil ki, müxalifət lideri Tofiq bunu o şübhə qoysun. Tofiq bəyin göz nahiyyəsində olan o xəsarətlər, baş nahiyyəsində olan o xəsarətlər bizə, sizə bəllidir və ən gülünc, daha doğrusu acı gülünc belə deyək də doğuran tərəf odur ki, Daxili İşlər Naziri Vilayət Eyvazov bir qrup hüquq müdafiəçiləri ilə görüş zamanı bildirir ki, Tofiq Yaqubiyə qarşı tətbiq edilən o zorakılığı polis etməyib. Əcəbə sual olunur. Onda belə çıxır ki, yad planetlilər bu aksiyadan sonra Tofiq bəyə yaxınlaşıb ona bu zorakılığı tətbiq edibdir. Bütün insanların gözlərinin qarşısında, canın yayınların belə deyək də, qarşısında Tofiq Yaqubli bir deyil, bir neçə polis tərəfindən saxlanılır, kobud qaydada. Qızı Nigar xanım həzi də eyni qaydada saxlanılır. Bir neçə saat Tofiq bəydən xəbər olmur, bəlli olur ki, Tofiq bəyin xəbəri ələtdən gəlir. Yaxşı, bunun məsuliyyətini kim daşımalıdır? Yaxşı, şərti olaraq hesab eləyək ki, bu aktı, bu zorakılığı polis etməyibdir. Bəs onda ictimai əsası qorumalı olan, İctimai təhlükəsizliyi mühafizə etməli olan polisin bugün funksiyası nədən ibarətdir ki, müxalifət liderini belə zorakılığa işgəncəyə məruz olan şəxslərin və dairəsini müəyyənləşdirə bilmir? Nədir də bu? Bütün bunlar bir də onu təsdiqləyir ki, bəli, Azərbaycanda polis öz təyinatından xeyli uzaqdadır. Xeyli uzaqdadır. Təyinat nədən ibarətdir? Polisin təyinatı güya vətəndaşı, cəmiyyəti və dövləti cinayət əsərlərdən mühafizə etməkdir. Əsas vəzifə nədən ibarətdir? Polisin güya polis haqqında qanunda nəzərdə tutulmuş qaydada belə deyək, ona istinad eləsə, əsas vəzifəsi budur ki, ictimai qaydanı, ictimai əsası təhlükəsizliyi təmin eləsin. Bugün polis Azərbaycan vətəndaşı üçün sanki bir sayılı
təhlükə qaynağıdır. Nəinki ictimai əsasın və ictimai qaydanın belə deyək də qeydində qalan bir vəsfəli şəxs. Bugün polis Azərbaycan belə deyək də vətəndaşı üçün sözün gerçək mənasında həm sağlamlığı, həm təhlükəsizliyi, həm mülkiyyəti baxımından təhlükə qaynağıdır. Biz bunu görmüşük də. Biz bunu görmüşük təkcə müxalifətçilərə qarşı deyil. Təkcə belə deyək də sıravi ictimai siyasi fəallara qarşı deyil. Qarabağ qazilərinə, şəhid ailələrinə, siyasi fəalların ailələrinə, adi vətəndaşlara qarşı sosial tələblərlə çıxış edən vətəndaşlara qarşı polisin davranışını biz görmüşük də. Buna da biz təəccüblənmirik, biz açıq söyləyəcəyik Müdafiə Xətti İnsan Haqları Təşkilatı olaraq. Azərbaycanda mövcud olan polis rejimi, daxili işlər orqanları çox ağrın arxayın surətdə bu kimi rəftarları realizə edirlər. Nəyə görə? Sadə cavabdır, buna dövlət başçısı ilham eləyib cavab veribdir. Bir neçə il bundan qabaq, səhvləmirəmsə, xarici jurnalistlərə verdiyi... 7 il qabaq. 7 il qabaq, xarici jurnalistlərə verdiyi cavabda ki, mənə deyirlər ki, bəs Azərbaycanda vətəndaşlara qarşı zorakılıq edən, qeyri-qanuni münasibət sərgiləyən polisləri niyə cəzalandırmışsınız filan. Dövlət başçısı da çox net şəkildə cavab veribdir ki, cəzalandırmamışam, bundan sonra da cəzalandırmayacam. Bunu da başa düşürük, çünki bayaq nitqimin əvvəlində mən qeyd elədim artıq. Azərbaycanda mövcud olan 1993-cü ildən bəri bərqərar olan qanunun üstünlüyünü, hüququn aliliyini ignor edən, vətəndaş cəmiyyətini sıradan çıxardan, hüquq müdafiə təşkilatlarını buxovlayan, bir sözlə ayrı cür düşünən alternativ fikri tərcüləyən insanların qənimi, hazırki sosial belə üsul idarə mövcuddursa, polisin dəyənəyinə, zorakılığına, gücünə borcludur. Bunun başqa da yoxdur. Və təbii ki, Müdafiə Xətti İnsan Haqları Təşkilatı olaraq, onu da qeyd edeyim, bütün bu qeyd edilənlərin yanında, tənqidlərin belə deyək də yanında, hakimiyyət orqanları ilə, inzibati orqanlarla, açıq, lakin şəffaf təmaslardan çəkinmir, bundan sonra da çəkinməyəcək. Buna qədər biz bilirsiniz, Ombudsman Səbinə Əliyeva ilə, hətta Daxili İşlər Nazirliyinin sözçüsü hörmətli Elşad Hacıyev ilə təmaslarımız canlı yayın vasitəsilə olubdur. Amma hər bir halda bu kimi Azərbaycanda baş verən bu və ya digər insan hüquq vəziyyətlərinin pozuntusu ilə bağlı bizim Ombudsman Səbinə xanım Əliyevaya, Daxili İşlər Nazirliyinin ümumiyyətlə adiyyatı strukturlarına, mətbuat xidmətinə, baş prokurorluğun özünə, Ədliyyə Nazirliyinə, bir sözləndə hüquq siyasətinə məsul olan nə kimi struktur bölmələr varsa, müraciətlərimiz olub, bundan sonra da maraqlı olacaq ki, təmaslarımız olsun. Çünki, yenə deyirəm, dostlar, tutalım, sıravi müxalifətçinin saxlanması, təqibə məruz qalması ilk növbədə hüquq müdafiəsilərində və müdafiə xəttində narahatçılıq doğurursa, bunun üçün biz hansısa siyasi müxalifət təşkilatı ilə, liderlə, ya hansısa bir vətəndaş cəmiyyəti institutu ilə, belə deyək də, qeyri-dövlət təşkilatı ilə ünsiyyətə daxil olmamalıyıq. Biz yenə də məcbur, istər-istəməz inzibati orqanlarla ünsiyyətə və belə deyək də, təmasa maraqlı olmalıyıq. Çünki faktik olaraq bugün ölkədə mövcud olan bu hakimiyyətdir və bu hakimiyyətin müəyyən etdiyi hakimiyyətin qollarıdır. Və onu da bildirim, ötən hesabata, deməli, parlamentin İnsan Haqları üzrə Komitəsinin rəhbəri Zahid Oruç müdafiə xəttinin hesabatında hər halda bizim üçün bəlli anlamda xoş oldu ki, çox geniş yer ayırıbdı, hesabatımızı özü də şərh eləyib, yanaşıbdı və o da maraqlı olduğunu bildiribdi ki, Milli Məclisin İnsan Hüquqları üzrə Komitəsinin rəhbəri kimi müdafiə xətti ilə təmasda olsun, əməkdaşlıq etsin. Sözümüzün məhvəri bundan ibarətdir ki, hazırki təşkilatı təmsil edən həm təhsislərin ayrı-ayrılıqda cəmiyyətdə mövqeyi, xüsusilə də hakimiyyətə münasibəti bəllidir. Və hər kəsə açıq bəllidir ki, Müdafiə Xətti İnsan Haqları Təşkilatı Azərbaycanın belə deyək də, hüquq siyasətinə xüsusilə də tənqidi yanaşan bir hüquq müdafiə strukturudur. Bu öz yerində. Amma bundan sonraki fəaliyyətimizdə qeyd elədiyim kimi biz rəsmilərlə,
dövlət hakimiyyəti orqanları ilə təmaslardan yayınmayacaq. Və düşünürük ki, bunlar az da olsa ölkədə ağır olan insan hüquqlarının vəziyyətinə bir töhfə verər. Bu qədər bizdən. Əgər hansısa bir suallar falan varsa, təbii ki, onların ətrafında da müzakirəmizi biz davam etdirə bilərik. Təşəkkür edirəm diqqətinizə görə. Rüfət bəy, bir sual verə bilərəm. Siyasi məhbus Salih Rüstəmlinin son vəziyyətindən bağlı neçə gündə acılıq edir, quraclığa keçir, vəziyyəti necədir? Demək, Bəhruz Bayramov həftənin iş günlərində hər gün müvəkkili Salih bəyə baş çəkir. Salih bəy artıq qeyd elədiyimiz kimi bu gün bir ay tam olacaq ki, azqara səsi keçirir. 30 gün olacaq ki, azqara səsi keçirir. Salih bəyin vəziyyəti son dərəcə pisdir. Adamın nitqində artıq pozuntu var, sərbəst surətdə özünü idarə edə bilmir, müdafiəçi ilə görüş otağında uzun dəqiqələr əyləşə bilmir, tam halsızdır. Sadəcə, əslində, Salih bəyin və bizlərin də müəyyən ümidləri var idi ki, bu qədər daxili auditoriyanın çağırışları, cəmiyyətdə daha elə bir ziyalı, şair, ictimai siyasi fəal, partiya lideri, vətəndaş cəmiyyəti təmsilçisi, hüquq müdafiəçisi, hətta hakimiyyətin özü ilə xoş münasibətdə olan belə deyək də, kəsimlər belə dövlət başçısına müraciət edibdir ki, Salih Rüstəmli ölə bilər, komaya düşə bilər və onun həmin o komadan ayrılması, sağlamının bərpa olunması çox böyük sualın altındadır. Azərbaycan hakimiyyəti isə buna hələ etina yanaşmır. Bunun da səbəbləri var. Buna qədər hansı prezident mövcuddur? Mehman Hüseynov və Tofiq Əbubun təcrübəsində. Heç kim əsir deyil ki, nə Mehman Hüseynov, nə də ki, Tofiq Yadıqlu kütləvi olan belə deyək də, Azərbaycan cəmiyyətinin müraciətləri və ölkənin rəhbərinin siyasi iradəsi əsasında başlayır. Heç kim bu onun əsasında baş verməyibdir. Sadəcə olaraq mümkün beynəlxalq sanksiyaların təhlükəsi ortada olubdur. Siyasi güc mərkəzlərinin son dərəcə ciddi çağırışlarından sonra Azərbaycan hakimiyyəti güzəşi gedibdir, hər iki tanınmış ismi azadlığa buraxıbdır. Hökumət isə təbii ki, belə bir təcrübənin həndəsi silsilə üzrə davam edəcəyindən çox narahatdır. Axa, hökumət elə bilir ki, sanki onun müstəsnə hüququdur. Kimin nə baş tutacaq, kimin inzibatı yoxsa cinayət qaydasında təqib edəcək, kimi hansı illərə məhkum edəcək və nə zaman bunda bir vicdan, tutalım ki, humanist belə deyək, hisslər baş qaldıracaq və onu azadlığa buraxacaq. Bu sanki hazırki hökumətin müstəsna hüququdur. Salih Rüstəmli isə bugün tək başına yüksək, ali, mənəvi bir institut olan iradə ortaya qoyur. Adam 30 gündə acıdır. Və reaksiya yoxdur. Bəlkə də indiki bu canlı yayımın getdiyi dəqiqələrdə artıq Salih bəy quru acılığa start verir. Yəni sudan və dərmandan imtina edir. Artıq mən çıxım nəvərində qeyd elədim, Salih bəyin həyatdan köçməsi an məsələsidir. 30 gündən sonra, təsəvvür edin ki, 30 gün qidadan imtina eləyən şəxs 30 günün tamamında quru acılığa keçirsə, bu artıq saatların işidir ki, adam öz belə deyək də, həyatını itirsin. Bundan birinci növbədə qoy narahat olsun dövlət başçısı İlham Əliyev, bundan birinci növbədə narahat olsun hazırki hakimiyyət. Daha sonra isə Azərbaycan cəmiyyəti. Biz ayrı-ayrı çıxışlarımızda qeyd eləmişik. İraq olsun, əgər Salih Rüstəmli aksiyanın nəticəsi olaraq həyat itirsə, burada Azərbaycan cəmiyyətinin məsuliyyəti yox deyil. Tamam, biz Azərbaycan hakimiyyətinin təbiətini, hüquqi anatomiyasını bilirik və artıq 30 dəqiqəyə yaxın davam edən bu brifikdə də ayrı-ayrı qısaqlara toxunmuşuq. Bəs cəmiyyətin burada istimai məsuliyyəti haradadır? Axı, biz idrak eləməliyik ki, Salih Rüstəmli tək bir partiyanın təəssüfkeşi olmazdan əvvəl adamın çox ciddi hərbi kimliyi var. Birinci Qarabağ savaşının əfsanəvi ismidir. Azərbaycanın müasir hərb tarixinə qızıl hərflərlə düşən Başkənd əməliyyatının memarıdır. 28-29 yaşında Qədəbər rayon icra hakimiyyətinin başçısı olduğu halda döyüşçü ilə əsgərlə eyni səfə bölüşüb səngərdə olubdur. Tamam, bu Azərbaycan Xalq Cəbhəsi partiyasının problemi deyil. Bu Salih bəyin ailəsinin, dostlarının, məsləkdaşlarının problemi deyil. Qarabağ problemi Azərbaycan cəmiyyətinin ümumi problemidirsə, Qarabağ sorunu Azərbaycan xalqının ortaq dərdidirsə və Salih Rüstəmli kimdir? Qarabağ qəhrəmanıdır. Biz bunu hazır ki, amansız rejimin caynağına verməliyik.
Biz imkan verməliyik ki, hazırki amansız rejim Salih Rüstəmini çox rahatlıqla həzm müharibədən keçirsin. Mən ümumiləşdirirəm fikirlərimi. Əgər Salih Rüstəmli aclıq aksiyasının nəticəsi kimi həyatını itirsə, burada birinci növbədə Azərbaycan hökumətinin rəhbəri şəxsən İlham Əliyev məsuliyyət daşıyır. İkinci növbədə hələ də qənaətbəxş olmayan, qanedici səviyyədə olmayan beynəlxalq çağırışların qeyri-tamlığı, daha sonra isə təbii ki, Azərbaycan cəmiyyətinin məsuliyyətsizliyi. Biz hər halda aşkar və açıq ifadə eləməliyik ki, Salih bəyə ifadə olunan dəstək kütləvi xarakter daşımır. Son vəziyyət ona əlavə edeyim ki, bir saat əvvəl deməli, vəkillər Adil Layiq və Bəhrud Bayramov Nizam Rayon Məhkəməsinə Salih Rüstəminin sağlamında yaranmış ciddi problemlə bir azadlığı buraxması üçün ərziyinə rəsmi olaraq müraciət edib. Artıq ərzi təqdim olunub. Yəni son məsələ bu. Bilirsiniz, təbii ki, Zəfər bəyəndə fikirlər olacaq. Mən öz təcrübəmdən, dostlar, elə hazır ki, fürsətdən istifadə edib bir söz deyim. Hakimiyyətin bu kimi işlərdə siyasi qərarı və iradəsi olacaqsa, hüquqi mexanizmlər bu siyasi iradədən çox rahat formada doğur. Zamanında mənim özümün barəsində həbs qəti imkan tədbirini seçmiş Binəqədi rayon məhkəməsi siyasi hakimiyyətin zirvəsinin göstərişi əsasında heç apellyasiya məhkəməsinin instansiyasına ehtiyac olmadı. Elə həmin Binəqədi rayon məhkəməsinin qərarı ilə də ev tutaqına çıxdım. Əgər hakimiyyət istəsə, hüquqi vasitələr tükənməyibdir. Kifayət qədər hüquqi vasitələr var. Eyni zamanda müdafiəçi Bəhruz Bayramov əlavə kassasiya qaydasında Ali Məhkəmənin plenumuna müraciət edibdir. Sadəcə olaraq burada siyasi hakimiyyətin qərarı vacibdir. Eyni zamanda qeyd olunduğu kimi Nizami rayon məhkəməsində Salih bəyin ağır xəstəliyi ilə bağlı Cinayət Məcəlləsinin 78.2-ci maddəsi üzrə müraciət edilibdir. Bir sözlə, əgər Azərbaycan hakimiyyəti şəxsən dövlət başçısı İlham Əliyevin arzusu olsa ki, Salih Rüstəmov həbsdə ölməsin, haqq etdiyi azadlığa qovuşsun, hətta bir diş ağrısını belə ağır xəstəliklər kateqoriyasına aid edib də onu azadlığa buraxa bilərlər. Bu ölkədə bəyən hüquq qaydası var, bu ölkədə qanunçuluq var, bu ölkədə bəyən hüquq işləyir ki, biz burada duraq ayrı-ayrı hüquq mexanizmlərdən bəhs eləyək. Bu ölkədə sadəcə olaraq şagirdli münasibətlər üzrə inkişaf eləyən bir siyasət var. Bu ölkədə bir nəfərin hazırki işlərdə siyasi iradəsindən doğan məsələlər var. Qərarını versin və Salih bəy azadlığa çıxsın. Bütün hakimlərdə, istintaqçılarda, məhkəmə instansiyalarda həmin o siyasi iradənin qarşısında nədir? Mülki bir vəziyyətdədir də. Bu sirr deyil ki. Təşəkkür edirəm. Sağ olun.